Siz nə Azərbaycanda mən mənzil mənzil. Məcədə... Hazırda siz sözü mənzil növbəsində siz alacaqsınız. Bəli, azırda. bəli, faktiki gözəçli mənzil növbəsindəyəm və Gözənərlər cəmiyyəti, yəni ki icra hakimiyyətinə olan gözəçli mənzil növbəsindəyəm, Gözənərlər cəmiyyəti ilə bağlı, yəni siyahıdayam siz. Bəli, bəli, bəli. 56-cı mənzil məcəlləsində 56-cı maddəsində var ki, və darıq 50 olana, 1-ci, 2-ci qrup 50 olan şəxsə geri şartsız ev almalıdır. Bizim nə evimiz yoxdur, qardaş. Nə adımıza əmlak yoxdur. Heç nə yoxdur. Biz nə ev kirəsi verə bilmirik. Deyil. Nə istəyirlərsə, bizi hədaləyirlər. Bizə narkotik addəsi eləyiblər. Üsma kriminal qaldırıblar. Təsəvvür elə, Üsma kriminal qaldırıblar. 17 il turmada yatan insana, insana mənim Üsma qaldırıblardılar. Reket qaldırıblar, Şan bu insanın üstünə. Hamsını da dalddıran Şəmaribadırdı. Necə amarı badı? Satır-satır milyonları var. Bu yaxında 5-10 milyonlu özünə bir lalıb badam. Amma bu 50 də çıxsan bir şey verdə. Və sən 50 mənzili satsan, torpağını satsan, əmlakı müsadirə eləsən, yeri satsan, üstünü satsan, bütün Azərbaycanı satıb dolmusun. Və bu əllə gə çıxanda bu sizin vətəndaşlığınız. Cənab Zakir Qəralovdum, qəzetçi. Cənab Zakir Qəralov. Budurmu bu respublikada gedən korrupsiyanın şiddətli mübacizəsi? Eləmi qaparsınız siz? Qarps ilə mübarizə Azərbaycanda yenə deyirəm, bir dəfə demişəm, yenə deyirəm. Hər cürət deydi, amma prioritet deyil. Çıxıb deməsinlər ki, prioritetdir. De. Elə onların o korrupsiyaya mübarizəsinin araşdırılmamasını elə göstərən elə birinci faktdır. Kropna bir faktdır bu. Burada başqa bir faktlar da var. Yəni ki, Qarpslər arasında orada-burada araşdırılır o, yəni onların öz işləridir. Amma şahsan bizə aid olanı biz seyr edirik. Üm. Um, Bizim ölkəmizdə həmçinin də insanların haqqı tapdırılır, vətəndaş haqqları tapdırılır. İnsanlar üçün haqqın tələb etməyə, yenə deyirəm, insanlara və siyasi əqidəsinə görə cəzalandırılır, sən küçüb haqqın tələb edənlər cəzalandırılır. Bu dövlətdə yəni bir e, nə tərdimi? Bu düzəniş olmayacaq mə. Bu dövlət bir qanun o qaydığı ilə idarə olunmayacaq. Yəni ki, Mozambik qanunları ilə idarə olunur bu dövlət. Mən xəstə uşağımı qoyuram, mən xəstə uşağı sübutə gətirməliyəm. Mən gələndə bu psiki xəstə uşağı gətirib götürüb burada otuzduracağıq. Vallar yullar məsələ